Rusya hakimiyyəti məni Rusiyanı bizə görə istəyib. Deyir. Rusiyanı bizə görə deyir. İndi bu dolayı hekayətdə Rusiyaya iradı budur ki, sən məni Azərbaycandan qorumadın. Ayrıca da gedir orada deyir ki, Avropalar oralarda. Ki Rusiyada, Azərbaycanda diktaturadılar. Bunlar ikisi əlbir olub, Ermənistanda demokratiyanı boğmaq istəyirlər. Hikayenin bir de bu tarafı da var. Ama o da təhlükəsizlik paketinin içinde gelir. Erkin Bey, o zaman sual çıxır. Bizim tanıdığımız, az önce dediğim Rusiya hakimiyyəti, yəni başta Putin'dən gedir söhbət, rəqibini balkondan aşıran, zəhərləyən və bağışlamayan, yəni yaxın dostunu belə bağışlamayıb təyyarəsini vuran Putin Paşinyanın bu qədər şıltaqlığını bağışlamamalıdır əslində. Əgər bu şıltaqlıqdırsa... Çünki deyirəm, onun əlindədir də. Ermənistan onun əlindədir. Tamam ama Paşinyanın reputasiyasını zədəliyir. Paşinyan onun imicini yerlə yıxsın. Putin reputasiyasını o qədər zədəliyib ki, Ukraynadakı açdığı savaşda. Artık o Putin'in riskleri, Putin reputasiya riski yoxdur artık. Çünkü reputasiyası dibdədir, sıfırın altındadır. Beynəlxalq həbs belə qərarı var onunla bağlı. Onların risk hesablamaları mənə görə çox fərqlidir. Paşinyanı ona görə hələ ki dəymirlər. Çünki o bilirlər ki, Ermənistan Rusun əlindədir. Və biz Avropanın da anlaması gərəkən iş budur. Məsələn, mən şəxsən, bütün görüşlərdə bunu izah eləməyə çalışırdım ki, siz Paşinyanın dediyinə aldanırsınız, sadəcə bu çox sadə lövdüsünüz demək ki. Faktlara bax. Hələ İran var orada, İranda bir ayrıca məsələdir ki, Ermənistanla əlbirdir bir çox bizə qarşı. Yəni, bunu görməzdən gəlib, sırf onun sadə lövcəsindən Paşinyanın dediklərinə, inan mən şeyləri deyirəm də, yəni Avropa deputatlarının. Avropa parlamentində, AŞPA'da, hətta ölkələrin milli parlamentlərində, özellikle məsələn Fransa kimi ölkədə. Bu hekayəni gücləndirməyə çalışıldı. Fon, onun da fonu, hə, Rusiya çünki asandır da, Rusiyanı qatırsansa hekayəyə, hə, Putin beynəlxalq deməli, həbs qərarı var onun barəsində, Rusiya təcavüzkar kimi tanınır bütün dünyada, artıq sanksiyalar filanlar filanlar, halbuki sanksiya yeri gəlmişkən yaxşı yadıma düşdü. Ermənistan üzərindən Rusiyaya Avropa Birliyindən mallar gedir. Bəli. Dövriyə orada sanksiya malları. Yayındırır rəsmən onu. Xüsusilə nə bir kompüter və informasiya texnologiyaları. Dövriyə açıqlandı o gün. Ukraynaya müharibəsi başlayandan bu yana 2 ilə 430% artıb. Bu sağlam artım deyil. Ümumi daxili məhsulu da ona görə artıb bu qədər. Bu sağlam artım deyil. Ermənistanın elə bir potensialı yoxdur. Qısa bir müddətdə ümumi daxili məhsulu sıçrasın göyə. Və yaxud xarici ticarət saldosu bu qədər. Bunlar hamısı Avropa Birliyindən, Amerikadan, o cümlədən Çindən, çeşitli yerlərdən üzərinə sanksiya qoyulmuş malların Ermənistan üzərində Rusiyaya getməsinin nəticəsidir. O sərhədə gəlib müşahidəçilər var ya Avropa Birliyindən. Onlar əslində elə onun üçün gəliblər. Çünki Avropa Birliyi riyakarcasına Rusiyayla ticarətini davam edir.